Xoş gördük dəyərli izləyicilər. Xahiş edirik kanalımızda izlədiyiniz videoları bəyənəsiniz, paylaşasınız. Minnətdar olarıq sizə. Deməli, dünən bir məlumat yayıldı ki, kütləvi informasiya vasitələrində Bakıdakı Kərbəlayı Abdulla məscidindən 20 min manat pul oğurlanıb. Yəni, pul məscidin imamının seyfindən oğurlanıb. Doğrusu, Kərbəlayı Abdulla məscidinin harada olduğunu mən dəqiq bilmirəm, amma bu məlumata verilən reaksiya məni təəccübləndirdi. Biz saytda da vermişdik onu, TikTok səhifəsində də. Və sosial şəbəkə hesablarında yazılan rəylərdə doğrudan biz ölkəmizdəki məscidlərdə vəziyyət və dini mühitə olan münasibətin bir təzahürünü gördüm mən. Çox qəribədir ki, insanlar demir ki, niyə məsciddən Allahın evindən oğurluq olub, məsələn, görürsünüzmü? İnsanlar haqlı olaraq sual verir ki, axudda bu boyda pul nə qədəndir? Özdə pullar əskinaslar mərkəməsi olub həmin adamın, oradan reportaj veriblər. Dollar, avro, və manatla olubdu. Yəni, bu 20 min dollar insanlar soruşur ki, axuddan haradadır, haradandır, necə olub ki, bu pullar onun seyfində olubdu. Bir dəfə gəlib, adam pul istəyib, 10 manat verəndə seyfdən orada görüb pulu, gəlib uğurub və aparıb Malibu adlı gecə klubunda xərcləyib. Yəni, bu da başqa bir tərəfidir ki, görməsində kimlər gəlir, yəni. İmanı əmələ salih olmayan, imanı kamil olmayan adamlar, yəni pulu yenə belə götürək ki, uğuru onsuz da haramdır. Amma aparıb bir, başqa bir, normal bir şeyə xərcləsəkdir, deyərdə ehtiyacını ödəmək üçün məcbur qalıb eləyibdir. Heç bu da haqq qazandırılası şey deyil. Var, rəylər necədir? Yazırlar ki, uğurdan uğruya halaldır. Bunlar, yəni orada ölü yuyurlar ya, və yaxud da ki, yas məclislərindən pul götürürlər. Nə bilim, başqa bizneslə məşğul olurlar. Mən yenə deyirəm, o məscidi tanımıram, o barədə sizə deyəmərəm. Amma bir şəhər məni bu videonu çəkməyə vadar elədi. Yazmışlar ki, yaxşı ki, göy məscidə getməyib. Oradan uğrasaydı, daha çox pul uğrayardı. Yəni, bu şərh niyə məni təəccübləndirmədi? Eyni zamanda belə bir fikirləşməyə vadar elədi. Bu məscidlə bağlı, göy məscidlə bağlı biz uzun müddətdir araşdırmalar veririk. Oranın bir biznes məntəqəsinə çevrildiyi, ölü daşıma, ölü yuma, yas mərasimləri, hətta məscidin həyətindəki binanı ərazisini qəsb edərək yeni tikili tikməyi hazmazına veriblər tikib. Yəni, belə bir məlumatları veririk. Təsvir olsun ki, həmin o məscidin rəhbərliyini, icma rəhbərini onun əlindədir də bunlar. Hələ də bir tədbir görmürlər. Baxın, bu cür adamların məscidlərə, Allahın evinə rəhbəri yerləmələri belə bir təsəvvür yarandır insanlarda. Görürsünüzmü? Oradan hətta uğruq olanda belə insanlar demir ki, məsciddə niyə uğruq olursun? Məntiqlə, normalda elə deməlidirlər ki, niyə bu uğruq? Çünki o pulun mənbəyi barədə halallıq sertifikatı yoxdur. Başqa üçün də düşüncələrdə ki, bu halal puldur. İnsanlar başqa məsələni düşünürlər. Bu yaxınlarda bizim sayt 10 ildir fəaliyyət göstərir. Saytımızın arxivində bir yazı var. Adamlar mənim məsciddən yığıblar ki, o yazını silin. Mən deyirəm, niyə silək? Deyir, böyükdəndir başlayıq. Oxuyuram yazını ki, başqa bir sayta istinadən vermişik və bütün mediyadan deyir, sildirmişik onu. Bizdə qalır. O da Bakı məscidlərindəndir. Orada jurnalist gedib, bir hörmətli jurnalist, reportaj hazırlayıb ki, orada ölü yuyurlar pulundan, bu pulların mənbəyi, deməli, hesabatı verilmir, hər şey bir baha qiymətədir və məsciddəki korrupsiya mexanizmini açıbdır. Yəni, mən düşünürəm ki, dini komitə bu məscidlərin rəhbərliyi ilə icmaların məsələsinə baxmalıdır ki, bu, belə bir hadisə və belə bir təsəvvürlərin formalaşmasının qarşısına alıq. Yoxsa bizim dini mühitimizlə bağlı çox zərərli bir təbliğat gedir. Təşəkkür edirəm.